Milli Məclisdə plenar iclaslar davam edir. Son iki gündür növbəti ilin büdcə zərfi ətraflı müzakirə olunur. İclasda ödənişli yolun tariflərindən tutmuş, kölgə təhsilinə qədər müxtəlif məsələlər səsləndirilib. Təfərrüatları materialdan öyrənək. 2024-cü il büdcə zərfinin müzakirəsi Milli Məclisin növbəti plenar iclasında ön planda idi. İclas bir sıra təkliflərlə yadda qaldı. Səslənən fikirlərdən biri Bakı-Quba ödənişli yolunda tariflərin yüksək olması ilə bağlı oldu. Bakıdan Qubaya gedən yol təmir olunmuyor, bunun böyük bir təmirə ehtiyacı var. İkinci bir məsələ, xahiş edərim ki, bunu dövlət büdcəsində nəzərə alsınlar. İkinci bir məsələ, ödənişli yol istifadəyə verilib. Ödənişli yollarda tarif kifayət qədər böyük tariflər qoyulub. Haradasa, misal üçün, biz 50 kilometrdən başlayırıq ödənişli yola girməyə və Xaçmaza qədər 6-10 manata yaxud ödəniş etmək lazımdır. Yaxşı olardı ki, bu məbləğ baxılsın. Ölkədə kölgə təhsilinin, repetitorluğun artmasına da diqqət çəkildi. Azərbaycanda yuxarı sinif şagirdlərinin 93% bu xidmətdən istifadə edir. İbtidai təhsil pilləsində təhsil alan uşaqlar da bütövlükdə repetitor təhsilində cəlb olunublar. Hər valideynin övladının təhsilinə illik xərclədiyi pul dövlətin bir şagirdə xərclədiyi vəsaitdən 3-4 dəfə çoxdur. Əlbəttə ki, məktəb öz funksiyasını layiqincə yerinə yetirə bilsəydi, bu vəsait şagirdlərin geyiminə və qidalanmasına xərclənərdi. Milli Məclisin sədri Sahibə Qafarova isə millət vəkilinin bu çıxışına irad bildirdi. Üzdən elə çıxır ki, ümumiyyətcə təhsil yoxdur. Heç olmasa bir-iki kəlmə o tikilən məktəblər haqqında deyin, uğurlar haqqında deyin. Özünüz yaxşı bilirsiniz ki, təhsildən gələn adamsınız. Təhsildə olan islahatlar bir ilin, iki ilin içində biruzə vermir nəticələr. Ən azı bir 5, 6, 7, 8 il lazımdır. Ən azı deyirəm onu. Millət vəkilləri həmçinin Qarabağda daimi yaşayan ailələrdə üçüncü uşağın dünyaya gəlməsini stimullaşdıran tədbirlərin görülməsinin vacibliyini önə çəkdilər. Ölkəmizdə 2022-ci ildə ana bətinlərində məhv etdiyimiz uşaqların sayı 58 min olub. 15.065 nicahdan 6.920-si təxminən yarısı boşanma ilə nəticələnib və ailənin hər 1000 nəfərinə düşən nicahların sayı 5.6-dan azalaraq 4.5-ə düşüb. Boşanmaların sayı isə 1.5-dən 2.1-ə çatıb və belə mənfi tendensiyanın qarşısını almasına mütləq mühüm dövlət proqramına ehtiyac duyulur. Ona görə də Qarabağa, azad torpaqlara qayıdan və orada daimi yaşamaq istəyən ailələrin üçüncü uşaq siyasətini stimullaşdırılan dövlət proqramına ciddi ehtiyac duyulur. Bundan əlavə, millət vəkilləri gələn il yaşayış minimumuna dair müzakirələr apardılar. Belə ki, 2024-cü ildə əmək qabiliyyətli əhali üçün yaşayış minimumu 287 manat olacaq. Yaşayış minimumu pensiyaçılar üçün 222 manat, uşaqlar üçün 235 manat məbləğində proqnozlaşdırılır. Qanun layihəsi müzakirəyə çıxarılaraq birinci oxunuşda qəbul edildi.